Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyində Xocalı soyqırımının 31-ci il dönümünə həsr olunmuş tədbir keçirilib. Tədbir zamanı müxtəlif dövrlərdə yalnız Xocalı deyil, Şamaxı, Quba, Zəngəzur, Naxçıvanda da Azərbaycanlara qarşı soyqırım həyata keçirilməsi qeyd olunub. Bildirilib ki, Xocalıda baş verən faciəyə məhz Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıtmasından sonra siyasi qiymət verilib. Tədbirdə Xocalıya Ədalət beynəlxalq kampaniyası çərçivəsində görülən işlərə də toxunulub. Daha sonra Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatları adından beynəlxalq təşkilatlara bəyanat qəbul edilib. Bizim ictimaiyyətimiz, qeyri-hökumət təşkilatları, bütövlükdə vətəndaş cəmiyyəti 30 ildən artıqdır. Bu soyqırımının dünya ictimaiyyətinə çatdırılması və müxtəlif dövlətlərin, parlamentlərin bu soyqırımına qiymət verməsi istiqamətində adımlar atırlar, bəyanatlar göndərirlər. Hadisəyə hüquq qiymət verilməsi üçün bir çox beynəlxalq nüfuzlu təşkilatlara, parlamentarilərə və onların müxtəlif ölkələrdə fəaliyyət göstərən partnyorlarına müraciət ünvanlayacaq. Biz əminik ki, bu faciəyə hüquq qiymət verilməsi üçün bütün sülhsevər ölkələr və beynəlxalq təşkilatlar səfərbər olacaqlar.